Hoş gördük millət. Siz səhv etmirsiniz? Bəli. 250 plusa baxırsınız. Sadəcə Vüsalə liftdə qalıb. Studiyada isə məndən başqa heç kim yoxdur. Adım Annadır. Anna yox, Anna. Əlgərəz, mətləbə keçək. Əvvəl şad xəbər. Vüsalə 50 bali liftdə qalıb. Fövqələdə hallar nəzirlik deyir, əcəb olub. İndi isə pis xəbər. Liftyor maşın probkasından çıxdı. Reklam pauzası. Kimdə? Sizi narahat eləyən polis mayoru Dadaşovdur. Nə lazımdır? Üzr istəyirəm, olarmı sizin evdə axtarış aparaq? Prokurorun sanksiyası var. Xeyr, təəssüf ki, yoxdur. Gec sanksiya olanda gələrsən. Aha, bağışlayın. Elə isə salamat qalın. Xoş gəldin. Belə cəmiyyətdə yaşamaq istəyirsiniz? Azadlıqda qalın. Azadlıqdasınız, 250 plusda. Azadlığın həqiqi adını bilmək üçün Amerikaya, Fransaya getmək lazım deyil. Bunun üçün Bakının zoopark qoxusu verən liftlərinə minmək kifayətdir. Evin yıxılsın, ay filan kəs. Deyimi Azərbaycan dilində mövcud olmasaydı belə, Bakı sakinləri bu ifadəni yenidən icad edərdilər. Müstəqillik qazanandan sonra Sovet leksikonunun tikinti kəlməsi öz yerini qətiyyətlə söküntü ifadəsinə verir. Son illər evi yıxılan Bakı sakinlərinin ağız deyənini şəhər rəhbərliyinin qulaqları eşitmir. Qədim binaları ağardan daş mişarlarının səsi şikayətçilərin səsini batırır. Ona görə də bu Demokratiya İnstitutunun əməkdaşları öz hayqırtılarını yazılı şəkildə çatdırmaq istəyiblər. Qulaqları eşitmir, gözləri ki kör deyil. Bakı merini sosial şəbəkələrdə tapa bilməyən institutun direktoru Leyla Yunus harayını elə ofisin divarındaca yazmaq qərarına gəlir və məlum olur ki, bəli, şəhər rəhbərliyi kör deyil, yazını görür və dərhal da onu silmək göstərişi verir. Amma necə deyərlər, gəlin ənənəni pozmayaq. Bakı divarlarında ancaq bu sözlərə yer var. Yəni, belə çıxır ki, Azərbaycanda insan haqlarla, konstitusiyayla nə varsa onu yazmaq olmaz, onu bu qadağandır, silirlər. Amma zibillə nə varsa o saxlanılır, onu silmirlər. Bakının Pompey mənzərələrini lentə alarkən rastımıza köhnə dostumuz da çıxır. Professor ləqəbli Blokker. Ali Hacıbala şəhər salma mədəniyyətinin nəvazişli caynaqları onun blokuna da sığal çəkibmiş. Dərdi böyükdür professorun. Salam. Like. Mən Blokkerəm. Daha doğrusu idim. Hacıbala.com portalı məni serverdən çıxartdı. Blogumu da yerinə yeksan elədi. Hashtag. Arxivimi, dostlarımız adımı hamısını blok elədilər. İndi qalmışam spam içində. Mənə dillə get hara istəyirsən report elə. Bizim admindən belə göstəriş gəlib. Əvvəl professor idim, indi heç kim. Blokum yoxsa nickname zad nəyimə lazımdır. Mənə yazığı gəlirsə bu düyməni basın. Like. Bir gün bir dəli Bişkəkdə bir quyuya daş saldı. İndi illərdir ki, neçə ağıllı ha çalışır onu quyudan çıxara, bilmir ki, bilmir. Quyunu şəhərdən şəhərə dəyişirlər, Lissabondan Madriddə, Madriddən Münhenə, Münhenən Sankt-Peterburqa aparırlar, amma daş quyudan çıxmır ki, çıxmır. Sonuncu dəfə Tataristan paytaxtını lazım bildilər. Lori Ekspertov yenə bizimlədir. Lori müəllim, son qazan danışıqları niyə nəticəsiz qaldı? Axı, yaman optimist bəyanatlar verilirdi. Bəs eşitməmisiniz, iki qoçun başı bir qazanda qaynamaz. Əliyevlə Sərkisyanı deyirsiniz? Yox, Putinlə Medvedevi. Medvedev Əliyevlə Sərkisyanı çağırdı yanına. Dedi, tez olun, barışın, vaxtım çox azdır. Amma sonra Sərkisyan dilin dinç qoymadı. Dedi, sən get, böyüyün gələndə danışaraq, yəni Putin. Lorum əlim, bəs bu sülh danışıqlarının perspektivini görürsünüz? Əlbəttə görürəm. Bir gün Bernard Fassiyenin nəvəsindən soruşurlar ki, böyüyəndə kim olacaqsan? Deyir, babam kimi Minsk qrupunun həmsədri. Tarixən Azərbaycan siyasətçiləri indikilər qədər müdrik olmayıb. Hər halda ölkənin müstəqilliyini qoruyub saxlamaq ancaq bir siyasətçinin balansındadır. Məsələn, əgər Babək dahi siyasətçi olsaydı, məmləkətin xəlifətdən müstəqilliyini qoruyar və kim bilir, müasir Azərbaycanlıların kəlmə-i şəhadəti təxminən belə səslənərdi. Babəkdən başqa ulu öndər yox, buğdaydı onun layiqli davamçısı.
Amma fələk elə gətirdi ki, tarix Azərbaycan xalqının alnına yalnız bir daha şəxsiyyətin adını yazdı. Görəsən, fələyin mərhəməti Azərbaycandan üz döndərsəydi, uzaq 93-də müstəqilliyini itirən Azərbaycan əhalisi indi hansı dildə danışmağa məcbur olardı? Rus, gürcü, yoxsa türkmən? Bu sualla Bakı sakinlərinə müraciət etdik. Ola bilər ki, Rusiya, sonra İran. Bu qeyri-mümkündür, çünki əgər Heydər Əliyev etməsəydi də bunu, onun layiqli davamçısı olan İlham Əliyev mütləq bunu edərdi. Ona görə də biz heç vaxt heç kəsin əsarəti altında qalmarıq. Buna tam əmin ola bilərik. Ermənistanın vilayəti ola bilərdi. Çox güman ki, Rusiyanın. Belə düşünürəm ki, Azərbaycan ümumiyyətlə yeryüzünün əslindən bilərdi. Rusiyanın. Ərəblərin ölkələrinin biri, Suriya. Bir xoruz banlamasa səhər açılmırdı. İctimai Palatanın sonuncu aksiyasında belə bir səhnənin şahidi olduq. Hadisənin ertəsi günü Pənah Hüseynov İctimai Palatadakı vəzifəsindən istefa verdi. Sonra da deyirlər ki, mitinglərin xeyri yoxdur. Diagnoz təvərişə Saxıva yavna pətverişdəyici. İqtidarın əsas bəyanat məmuru Əli Həsənov deyir ki, Azərbaycanda siyasi qüvvələr arasında dialoq var. Axtardı Əli müəllim, düppədüz deyilmiş. Var belə bir dialoq. Buyurun, siz də baxın. +250 bu sayına da bir quş. Onu tapmaca ilə başa vururuq. Bizim təzə Facebook səhifəmiz açılıb. Adı 250 rəqəmlərlə plus hərflərlə. 250-ci azərkeşimiz Bağır Sadiq xüsusi hədiyə aldı. 250 qramlıq viski. Gündəlik olaraq bizi orada izləyin. Bu tapmacanın cavabını bizə Facebookda yazın. Hələlik saytı dəyişməyin.